Bir izləyici yazır. Doktor, mənə əl dəyəndə qıdıqlanır. Nə edim? Qıdıqlanmanın ən gözəl dərmanı anti qaşıma alətidir. İndi sizə o aləti düzəltməyi öyrədəcəm. 4 stanok götürülür ilk öncə. Bunların hər birini ilk öncə əyirsiniz. 1 2 3 4. İndi birinci cütlüyə gəlirik. İlk qaşıma aləti hazırdır. İndi gəlirik ikinci qaşıma alətinə. La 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 la, tra ta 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 ta. Dram dam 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 dam. Və iki qaşıma aləti nədir? Hazırdır. Görsən? Bunun sivri uclarını bax belə bu formada tutursan, belə. Bu hissələrində belə tutursan, vəhşicəsinə belə həmin hissələri qaşıyırsan, qəddarcasına qanayana qədər. Və söz verirəm, %100 qaranti ilə həmin yer bir daha qıdıqlanmayacaq. Görsən, qaşıma alətlərini görsən, çeşidlidir, cürbəcürdür. Diqqətinə görə minnətdaram. Sağ ol.